Biz bu günləri xarici valyutanın satış əməliyyatları ilə məşğul olacağıq. Yəni, bir ES proqramda xarici valyutanın satış əməliyyatlarının necə edilməsi ilə edilməsini sizə izah edəcəyəm. Keçən dərsimizdə biz xarici valyuta alışı, yəni dollar alışı sənədinin sistemə daxil edilməsi ilə tanış olduq. Bugün isə əksinə, yəni dollarımız var və yaxud da xarici hər hansı bir valyutamız var, onu satıb yerinə AZN məbləği alacaq. Mən bir şey də qeyd edim ki, bugünkü dövrdə, yəni son zamanlar devalvasiya əlavədə şirkətlər çox pul vəsaitlərini xarici valyutada saxlayırlar və ona görə də onların tez-tez konvertasiya əməliyyatlarına ehtiyacı olur və həmin pul vəsaitini manata çevirməsinə ehtiyac yaranır və həmin prosesləri biz proqramda necə etməyiniz sizə öyrədəcək. Burada ilk növbədə sıfır avlasiniki, klasifikator valyuta məzəmməsinin sistemə daxil edilməsi lazımdır. Deməli, biz USD-nin 25-inə məzəmməsini qeyd etmişik. Keçən dərsə 26-sına olan məzəmməsini qeyd etmək üçün biz Mərkəzi Bankın saytına baxsaq, görək ki, 59.71. Yəni, bayram günləri olduğuna görə məzəmmə də dəyişməyib. Və Euronda eləcə də məzəmməsi dəyişmir. Biz OK edirik. Və həmçinin bizim digər prosesimiz ondan ibarət olacaq. Sıfır avlasını kontragentdən biz proti kontragentinə dollar müqaviləsi açmalıyıq. A bankın mübadilə şöbəsindən biz valyutalarını satış əməliyyatlarını edirik. Biz keçən dərs AZN-lə müqavilə açmışdıq, yadınızda olsa. Amma bizim yəni dolları satıb manat almaq üçün isə bizə deməli xarici valyutada müqavilə lazımdır. Və biz OK edirik. Maşı çatmadım. Biz OK edirik və biz deməli ilk növbədə dokumenti upravlenin denizləri istifamı platini parçini eskaliyaşı istifadə edirik. Biz yeni sənət yaradaq və nə edirik biz? Birinci növbədə pul vəsaitini mübadilə şöbəsinə veririk və həmin orada sonra isə onu manat alırıq, yəni onun əvəzinə. Və bunun üçün biz operasiyada proçerasis kontragentanın operasiyasından istifadə edirik. Yəni, proçerasis kontragentanın hər iki halda istəyir AZN-i dolları çevir, istəyirsən dolları AZN-i çevir, hər ikisində proçerasis kontragentanın operasiyasından istifadə edəcəyik. Və şirkətimizin adını qeyd edirik. Burada A bankın mübadilə şöbəsində. Və burada biz USD müqaviləsini seçəcəyik. Çünki biz görürsünüz, avtomatik summada USD məbləği çatırdı. Və bank hesabı, yəni pul vəsaitimiz hansı hesabdadırsa onu qeyd edirik. Bizim də yəni dollar vəsaitimiz dollar hesablaşma hesabındadır. Deyək ki, biz 300 dollar konvertasiya edib AZN almaq istəyirik. Və burada da bu kursda Mərkəzi Bankın kursudur. Və hesab nömrəsi vacibdir seçmək. Hesab nömrəsi də bir eslə, deməli, burada 57-22 nömrəli hesaba Prodaja Instrani Valyutu. Xarici valyutan satışı hesabı 57-22, 57 nömrəli hesabın sub hesabıdır. Bunu qeyd edirik. Komentar da xarici valyutanı. Satış
olması qeyd edilir. Bəs bəlkə də vacibdir qeyd etdiyimiz kimi xarici valyutanın alışı satışı. Yəni büdcə maddəsi. Və bunları qeyd etdikdən sonra biz sənədi oxuya edirik. Nə baş verir? Debit kreditinə baxsaq, debit 57, kredit 52. Yəni 52 dediyimiz kimi xarici valyutada olan hesabımızı, 51 hesablaşma hesabımıza olan vəsaitdir. Azərindən 52 isə xarici valyutada olan vəsaitimizdir. Bankda və yaxud da bankda deyək 52. 57, 22 isə bayaq seçdik bu hesabı. Bu da yəni xarici valyutanın satış hesabıdır. 57 nömrəli hesabın sub hesabıdır. Və 300 dollar Mərkəz Bankı məzənnəsində 479 manat 13 qəpik pul vəsaitidir Mərkəz Bankı məzənnəsində. Biz nə edirik? Və biz xarici valyutanı verdik mübadilə məntəqəsinə və onun əvəzinə ikinci bir əməliyyatı olan manatı almalıyıq. Bunun üçün əlavə edirik. Və biz keçən dəfə, yəni xarici valyutanı alanda Pravrətini İnustralin valyutundan istifadə edirik. Amma manatı aldıq deyə Pasifini Otopradaji İnustralin valyutu. Yəni xarici valyutanın satışından mədafiq. Pasifini Otopradaji İnustralin valyutu istifadə edirik. Və burada şirkətimizin adını qeyd edəcək. Və deməli, yenə aldığımız A bankının mübadilə şöbəsi idi, dediyimiz kimi. Yəni, xarici valyutadan aldığımız bank. Bank hesabımızı qeyd edirik ki, burada isə artıq biz AZN hesabımızı qeyd edəcəyik. Yəni, manatla olan hesabımızı qeyd edəcəyik. Çünki artıq burada bizim manat hesabımıza pul vəsait gəlir. Və deməli, biz 300 dollar vermişdik satışa. Və onun əvəzinə isə deyək ki, biz alırıq bankın məzənnəsi valyutanın məsələn, dolları satan zaman bank, mərkəzi bankın mədənləsində əsasən aşağı götürür. Deyək ki, bank da götürür 1.56 ilə. Ona bizə 468 manat bu hesabı deyək. 470 deyək. Səfər 170. Mərkəzi Bankın məzənnəsini edirik. Mərkəzi Bankın məzənnəsi 1.971-dir. Amma banklar bildiyiniz kimi o xarici valyuta satanda isə Mərkəzi Bankdan ucuz satırlar. Banklar isə xarici valyutanı alanda, məsələn, biz aparıq dolları banka versək, onlar Mərkəzi Bankın məzənnəsindən ucuz alacaqlar bizdə. Məsələn, deyək ki, 1.667 ilə 470 manat pul vəsaiti alırıq 300 dollar əvəzinə və həmçinin Mərkəzi Bankın məzənnəsini zafonik elədik və hesab nömrəsi. Bayaqların pul vəsaitini verəndə 57 nömrəli hesaba rəsxod etmişdik və indi həmən hesabdan telxod edəcək 57.22 Protagin İnstitutani Valyeti. Yəni orada hansı hesabı vermişsə, burada da həmən hesabı edəcək. Bunları qeyd edirik. Stasiyasını yenə gedirik. Xarici valyutanın alışı satışı. Komentariyada qeyd edirik ki, USD satışı. Və qeyd etdikdən sonra biz sənədi oxuya edirik.
Ali yoktu. Çok istemiştim. Okey desmedi. Ya hesap etmişti, ona göre okey olmadı. Ve gördüğümüz ne baş verdi? Biz 470 manat deməli hesablaşma hesabında pul əsarı daxil oldu. 51 nömrəli hesabını devirdi və həmçinin bunlar arasında fərq 470 Mərkəzi Banka məzənnəsi ilə 300 dollar məbləğində pul vəsaitin satışı əslində 479 manat idi, amma biz onun əsasında 470 manat. Və qalan 9 manat 13 qəpik, yəni məzənnə fərqi, Mərkəzi Bankla bankın məzənnəsi arasında fərq olan 9 manat məzənnə fərqi isə daxil olur digər xərcləri hesabına. 91.2.1 Və bizim əməliyyatımız baş verir. Və biz nə edirik? Demişdik ki, kassa hesabatına baxırıq. Endings list var. Read most for the endings list var. Kassa hesabatı. İndi bizim kassa hesabatımızda kassam 25-i 26-sı tarixi görürsək. Gümüş tarixi görürsək. Bizim kassamızda deməli 500 manat pul vəsaiti var idi. Bax görürsüz. 500 manat 25-dən qalma, amma yəni bura 26 qeyd etsək asanlıqla görə bilərsiniz. 500 manat nağd yastadı, 500 manat pul vəsaitimiz var idi. Onun 500 dollar daha doğrusu xarici var USD hesabından. Və onun 300 dollarını biz satdıq. Qaldı 300 dollar, 200 dollar qaldı bizim USD hesabımızda pul vəsaiti. Və bizim hesablaşma hesabımızda olan pul vəsaiti isə deməli 190 manat idi. Kesin dəfə baxıb görmüşdük 190 manat. Və biz 300 dollar satıb 470 manat əlavə etdik hesabımıza. Hesabımızda oldu 660 manat. 660 manat. Və AZN hesabatımızda, kassa hesabımızda isə heç bir əməliyyat olmayıb. Və biz həmçinin dövriyyə cədvəlinə baxaq. Alıraq misallara verilmiş. Açıq kalitəsi kanalıdır ki, obra misallara verilmiş. Və biz dövriyyə cədvəlimizə baxırıq. Fazilasiyyə ilə baxaq. Bizim 57 nömrəli hesabımız görürük ki, 57-11 nömrəli hesabımız debit kreditimiz, yəni bağlanmışdır. Əgər burada qalıqlar yoxdursa, deməli biz valid alıq satqı əməliyyatlarını düz yerinə yetirmişik. Yəni 57 nömrəli hesabda qalıq olmur. Yəni valid alıq satqı zamanı qalıq qalmalıdır o hesabda. Və gördüyünüz kimi qalıq da yoxdur. Deməli əməliyyatımız düz baş verir. Və həmçə 52 nömrəli hesabımız yoxdur. 319 manat 42 qəpik. Bunu elə bir 300 valyuta hesabımızda qalan 200 manatı dövriyyə cədvəlinin artıq onun manata çevirib göstərir. Və həmçinin 51 nömrəli hesabda 660 manat kassamızda isə 800 manat. Bu da 800 manat. Deməli, bugün biz nə edirik? Bugünlərin biz deməli, xarici valyutanın satış əməliyyatlarını yerinə yetirdik. Biz dokumenti Current Business Report Strategic Position İstifadəyəşindən yeni sənəd əlavə edib. Əməliyyatda qoyub Procer Assist Contract İmtihanı və 300 dollar puluna əvvəl birinci göndərdiyi valyutanın müvazinəsi nöqtəsinə və ikinci bir əməliyyatla biz xarici valyutanı aldıq. Yəni 470 manat aldıq 300 dollar əvəzinə. Və əslində burada hesabda qeyd etməliyik. Və stakasın kommentarisini qeyd etməliyik. Bugünlük bu qədər. Fikirlərinizə görə sağ olun.